Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2019-cu ildə Müsəlman Şərqində yeni tipli ilk ali məktəb kimi yaradılan və Azərbaycan Xalq Cumhuriyyətinin yadigarı olan Bakı Dövlət Universitetinin təsis edilməsinin 100-cü il dönümü tamam olur. Big Astrend'e istinadən bildirir ki, bu barədə Azərbaycan Mərkəzi Bankının açıqlamasında bildirilir. Məlumatda qeyd edilir ki, bu yubiley tarixinin əbədiləşdirilməsi məqsədilə am nominal dəyəri 5 AZN təşkil edən gümüş yubiley pul nişanını tədavülə buraxıb. Mərkəzi Bank yeni pul nişanı buraxdı 5 manatlıq qəpik foto yubiley pul nişanının çəkisi 1 troy unsiyası 31.1 qır, diametri isə 38.61 min təşkil edir. Pul nişanı Böyük Britaniyanın T. Royal Mint şirkətində beynəlxalq standartlara uyğun prof texnologiyası əsasında istehsal edilmişdi.